Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda daha bir məktəb direktorunun qeyri-adi görüntüləri yayılıb. Big Az Lentaz'a istinadən xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Bildirilir ki, videosu yayılan şəxs İmişli rayon Məzrəli kənd orta məktəbinin direktoru Əli Dursun İsayevdir. O, TikTokerlərdən birinin hərəkətlərinə qeyri-adi reaksiyalar verib. Belə ki, Əli Dursun İsayev yorğan döşək yığılan çarpayının üzərinə çıxaraq qəribə hərəkətlər edib. Bu da izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Qeyd edək ki, bir neçə gün əvvəl Şərur rayonundakı məktəblərin birinin direktorunun da TikTokda videosu yayılmışdı. Görüntüləri təqdim edirik.